Salam aleyküm, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu gün bir dənə qəşəng kasıbların əsl ürəyi istədiyi bir dənə variantla çıxmışam qabağımıza. Super. Bax, dəyərli izləyicilər, bu evimizi görürsünüz. Özü üçün tikilmə bir ev deyil. 3 sotun içində ev satılır. İstəsəz 5 sotun da içində verə bilərik, 6 sotun içində də verə. Amma rajdonlu 3 sotun içində satılır. Fərdi yaşayış, çıxarış, texpasport. Sarayda bax, top marketlə gəlirsən, top marketlə gəlirsən. Top marketə haradasa belə deyim də 300-400 metr məsafədədir. Bax, evin altının, bax, buna kimi göstərirəm. Fundamentə kimi göstərirəm. Bax, görürsünüz, fundamentə kimi var. Gəl bura. Dəyərli izləyicilər, bax, bu evin həyətində qalan bir dənə əvqamıdır. İstəsəz sökərsiniz, qalan ölçülüzdür. Evin, bax, hər iki yan dövrəsindən keçə fırlanmaq olur. Bax, burada evin padvanıdır. Altı kuruluna kimi baxa bilərsiniz, yəni qupqurudur. Bu ərazidə də ümumi nəmişlik deyilən bir şey yoxdur. Yəni, xahiş edirəm, nəmişlik barədə sual verməyin. Bax, dəyərli izləyicilər, bir dənə qalıb evin arxasında ev yəsidir ki, bu pulun vermişəm ustalara, tamamlayıb verəcək sizə. Plastik pəncərələr kimi qoyulub, o biri yan dövrəsindən də 80 sm məsafəsi var yola. Evdəki 6 daş kürsülüdür, gəl bura. Yan orada bir dənə koridorun başında. Bax, dəyərli izləyicilər, evimizin koridorunu görürsünüz də. Yəni, çox genişdir. Bura bir xoşuzat, nə istəyirsiniz yıldırın. Gəl bura. Deməli, dəyərli izləyicilər, bir dənə, bax, buranı aldınız. Bax, bura evimizin belə deyək zalıdır. Alçıpanın bu, yerin laminatı bu, kukula kimi daha. Qiyməti 52.000 manat. Real alıcı ilə evin üstündə razılaşacağıq. Özü üçün tikilmə moş gibi evdir. Ay maşallah. Bax, dəyərli izləyicilər, bura şey ağardılır. Ay maşallah var, şığına kimi də var. Çıxarış fərdi yaşayışdır. Fərdi yaşayış, texpasport. Bax, bura sanitar qovşağının yeri. Bax, bura gələn, baxa bilərsiniz. Çorlu poluna baxın. Yəni, işıq belə gəlmir də Çorlu polundan. Bax, evin zalı buraymış, orada kuxunaymış. Bax, başını itirmişəm, gəlmişəm. Dəyərli izləyicilər, kiçik ciddi müştərilər, yenə də deyirəm, 400 metr yoldan məsafəsi var. Yolunda ki, 80% yeri asfaltdır, quruntavoyu az bir yerdir. Ciddi müştərilər əlaqə saxlasın, ciddi müştərilərlə də ciddi şəkildə evin üstündə qiymətə endirim olacaq. Yenə də deyirəm, fərdi yaşayışdır, qaz, su, işıq problemi də yoxdur ki, dövlətə asıl xidmətdə rüsumlu ödə gəlsinlər, çəksinlər. Salam aleyküm.